Salam dostlar. Lifehack videolarına, hayatımızı asanlaşdıracaq, rahatlaşdıracaq saytlara göstərməyə davam edirik. Bugünkü saytımız bu olacaq. Bir saniyə. Loader. Bu sayt ne saytıdır? Bu YouTube'dan yüksek keyfiyette videonun MP3 formatına MP4 görürsünüz. Burada hansı keyfiyette yükleyebileceğimizi gösterir. Bu formatlardan istifade edip hem videonu MP3 formatında hem de video formatında yükləyib baxa bilərik. Digər saytlardan fərqli olaraq, yəni təmiz iş görməsidir. Nə mənada? Yəni ki, yüklədiyi kompüterimizə yüklədiyi videonun və ya da MP3 videonu MP3-ə çevirən zaman təmiz şeydir, yükləyir. Yəni yüksək keyfiyyətdə olur həmin videomu, həm səs keyfiyyəti yüksək keyfiyyətdə olur. Bu saytdan istifadə edirik. Düz buna alternativlər çoxdur, amma bu daha keyfiyyətli iş gördüyü üçün bunu sizə təqdim etməyi özümə büyük borc bilirəm.